Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 10 iyun günün ikinci yarısında 250 kilometrlik radiuslu şimal və şərq rayonlarında qeyri-sabit yağıntılı hava şəraiti müşahidə edilir. Bakı və Abşeron yarımadasında günün ikinci yarısında dəyişkən buludlu hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında mülayim şimal-qərb küləyi, şərq rayonlarında mülayim qərb küləyi əsir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki şərq rayonlarında qeyri-sabit hava şəraitinin davam edəcəyi, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli, intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bakı və Abşeron yarımadasında axşam saatlarında ara bir yağış yağacağı, şimşək çaxacağı ehtimalı var.